Ezzet Hanım, ben sizin senetiniz ve hayatınız hakkında çok söz diyebilirim. Yani diyebilirim ile bir saat ancak öyle tersi sizin öz karakterinizi ile de hususiyet yüzünden danışam. Ama bunu isterdim böyle müraciəti sizin öz yüzüne qaytaranım. Bizim dinleyicilere, tamaşaçılara, sizin okuculara öz dilinizden işler, öz hayatınız hakkında, öz senetiniz hakkında. Hayatım hakkında onu diyebilirim ki, ziyalı ailesinde anadan olmuşum. Dekabrın 29'unda 1921. Benim doğum günüm Hazret Fatıma'nın vefat gününe mütabık geldiği için o zaman ad günlerimi Mersiye ile köyü de diyebilirim hemşe. Nenem. Nenemden sonra elbette bunlar değişildi, böyle bir şey. Okumuşam orta təhsili, ali təhsili Bakıda almışam. Nə atam, nə anam, heç biri mani olmayıblar okumağıma. Çünkü onlar təhsilin qədrini bilen adamlar idi. Xüsusilə anam folklor xəzinəsiydi. Mən onun laylaları ilə bizim xalq ədəbiyyatını ana südü kimi əmmişəm. Və indiyəcən folklor mənim yaradıcılığımda istər bədii, istər elbi tədqiqi əsərlərində həmişə folklor xalq yaradıcılığı birinci yeri tuturdu. İşləmişəm yalnız iki idarədə. Bir akademiyanın əl yazmalar institutunda 16 il, əvvəl və sonraki dövrünü isə Bakı Üniversitesi'nde, Məmməd Əmir Rəsulzadə adına Bakı Üniversitesi'nde folklor kafedrasının indi profesoruya, əvvəl isə Azərbaycan Ədəbiyyatı Tarixi kafedrasında çalışırdım. Ədəbiyyata çox erkən gəlmişim, amma erkən tanınmamışam. Birinci hikayem 15 yaşım var idi, Əzrail adında bir hikaye yazmıştı, çap olmuştu. Müasir həyatdan idi, bir kadını necə avladırlar, əlindən pulunu almaq istəyirlər ona görə. Dostlarım həmişə mənə Əzrail deyib, zarafat edirdi, sataşarım ona birinci hikayenin adıyla. Oxumuşam, daha doğrusu ədəbiyyata gəlmişəm. Bir sıra gözəl dostlarımla, yaxşı yoldaşlarım, yazıcı, şair yoldaşlarımla, Hüseyin Abbaszadə, Əleviyyə babayla, rəhmətə gedib artıq Həbibə xanım, çox gözəl uşaq nəsrinin gözəl nümunəsi, nümayəndəsiydi. Sonra Ənvər Əlibəyli biraz o da vəfat edibdi, amma o bu bizə biraz əvvəl gəlib. İndi bu saat yaxın dostlarım olub ədəbiyyat aləmində nasirlərdən, xüsusilə uşaq nəsrinə trilogiya yazmış olan, nağıl trilogiya yazmış olan Əzizə Əhmədova. Sonra indi dostlarım arasında yaxşı münəqqidlər, Vaqif Yusifli, İntiqam Qasımzadə, ondan sonra alim yoldaş dostlarım arasında yaxşı yoldaşlarım var, bunlarla əlaqəli həmişə çalışmışam. İki istiqamətdə gedib yaradıcılığım həmişə. Ona görə ki, heç vaxt qələmdən asılı olmaq istəməmişəm. Yazım, çap elətdirib ondan yaşayım, yox. Bunun da səbəbi nə olub? Məni bir dövr var idi. Biz cümələr yığışardıq, o cümələrdə böyük yazıçılarımız Səməd Vurğun başda olan Mehdi Hüseyin, Rahim, Süleyman Müstən və başqalarımız, Əbül Əhsən. Bunlar bizim ilk köyrək hekayələrimizi dinləyərdilər və lazım bilsəydilər, onu çapa məsləhət görərdilər. Mən o dövrdə Səməd Vurğunun bilavasitə
təqdimiyle Yazıçılar İttifaqına kabul olmuşam 1946-cı ildir. Elə ilk hekayeler kitabını da Səməd Oxun təqdim elətdirib de Uşaq Gəncinəş deyilirdi onda. Yəni Uşaqlar və Gənclər Nəşriyyatı adlanırdı. Oraya təqdim eləmişdi. Amma hekayeler de deyilir. Amma bu kitab çıxmadı. Daha doğrusu kitab çıxdı, oxucuya çatmadı. Çünki o dövrdə Rusiyada Jdanov deyilən bir siyasi, ədəbi siyasi xadim var idi. Onun bir çıxışı olmuşdu məqaləsi. Bu çıxışda çox böyük tənqildə məruz qalmışdı Rus şairəsi Anna Axmatova. Məni də Bakıdan Axmatov Şinada təqsirləndirmişdilər. Halbuki mən onda nə Axmatovanın adını bilirdim, uşaq idim də, nə də onun güya mən də salon lirikasını təbliğ eləmişdim. Halbuki o zaman mən salon sözünü heç bilmirdim ki, ədəbi salonlar olub. Bizim ədəbi məclislər olub 19-cu əsrdə çox gözəl bizim ədəbi məclislərimiz olubdur. Şeyh Nəzim Şirvanın öncə başqalarının, Natəvanın başçılığı ilə. Amma Rusiyada, Avropada olan o ədəbi salonlar mənə məlum deyildi. Beləliklə, mənim kitabımı o salon lirikasına görə, mən öz yağımda qovurulan kövrək hekayələrimi salon lirikası hesab edib, kitabımı yandırdılar və mən ondan sonra uzun müddət ədəbiyyatdan, daha doğrusu yazmaqdan ayrıldım, nəşrdən ayrıldım. Getdim elmin dalınca, oxudum, müəllim oldum, dərs deməyə başladım. Müharibə illərində Azərbaycanın Ağsu deyilən bir bölgəsi var. O bölgədə Çaparlı kəndində dərs deməyə başladım, ədəbiyyat müəllimiydim. Sonra gəldim Bakıya, möhtərəm rəhmətlik Mirzə İbrahimov. O zaman Maarif Naziri idi, indi Təhsil Naziri deyirlər, onda Maarif Naziri idi. Getdim yanına danışdım ki, bəs mən oxumağımı davam elətdirmək istəyirəm. Yarımçıq qalıb müharibə dövründə bizi demək olar ki, ezab eləmişdilər müharibəyə gedən kişi müəllimlərin yerində kəndlərə. O müdaxilə elədi bu məsələyə, məni kətdən azad elədilər, gəldim universitetdə oxumağa başladım. Burada da dinç keçmədi həyatım. Çünki 4 ay oxumuşdum, məni universitetdən çıxartdılar. Çıxardanda bir siyasi şey qoydular üstümə. Çünki ərəb əlifbası ilə əlimdə kitab çıxmışdılar. Ərəb əlifbasını da o zaman xalq düşmanı hesab edirdilər. Və məni universitetdən çıxartdılar. Yenə gəldim müraciət edim Mirzə İbrahimova. Onun və Allah rəhmət eləsin, çox gözəl insan olan rektorumuz